Salam dəyərlı uşaqlar. Bu gün sizə 5-ci sinif kitabının səhifə 34-də olan bu sarı blankdakı qaydanı izah etmək istəyirəm. Çox kiçik bir şeydir əslində. Baxın, indi başa salacağam nə üçün söhbət gedir, nə üçün belə işarələr qoyulub. Demək, öncə bunların tərcümələrini deyək. Prefer bir şeye üstünlük vermək, yəni iki seçim arasında bunu yox, onu seçmək. Like xoşlamaq, enjoy bir şeydən zöv qalmaq. Bu bu şey etmək mənə zövq verir. Mən bunu lap çox xoşlayıram. Love isə mən bunu etməyi lap çox sevirəm. Bunlara niyə belə belə şərhlər qoyub? Buna bir like qoyub, like işarəsi, buna 2, buna 3, buna 4. Bunları izah eləyim. Yəni bir şey sevmə dərəcəsini göstərmək istəsək, ə biri var ki, məsələn, məsələn deyirəm ki, I love eating fast food. Mən fast food yeməyi çox xoşlayıram. Yəni sevirəm, həddindən artıq çox sevirəm. Love daha çox sevməkdir bir şeyi, enjoy ondan bir az az vurğulamaqdır, like ondan daha az, prefer to daha az. Yəni bir şeyə sevgimizi ən çox bildirən şey love-dur, sonra enjoy-dur, sonra like-dır. Sonra da preferd. Prefer ümiyyətlə o deməkdir ki, mənə hazırda iki seçim təqdim ediblər, mən onlardan birini seçirəm. Yəni mən çox da fərqi yoxdur. E, xoşladım, xoşlamadı. Məsələn, de, deyirsən ki, çay istəyirsən yoxsa kofe? Mən deyirəm ki, I prefer tea. Yəni çay olsa daha yaxşı olar, çaya üstünlük verəm. Bu o deməkdir ki, mən bütün gün çay içirəm, çay içməyi xoşlayıram. Sadəcə seçimim odur. Like ondan preferdən biraz daha çox xoşlamaq bir şeyə, enjoy biraz daha çox, live lap çox. Bunların dördündən də sonra, yəni bu bir şey xoşlamağın, sevməyin dərəcəsini göstərir. Ona görə, yəni nə qədər çox sevirsənsə, qabağında daha çox like işarəsi olan, daha çox sevmək işarəsini bildirir. Bunların dördündən də sonra, baxın, doing something. Ona görə doing something yazıblar ki, yəni bunların hamısından sonra fel ing-li gəlməlidir. Məsələn, deyirəm ki, tərəfində də verin bu feilləri də görün. Məsələn deyirəm ki, I love uh, watching football. Mən futbola baxmağı sevirəm. Love ə, demək ə, sevmək, ən çox dərəcəsini işlətdim ki, yəni ki, baxanlar çoxusu xoşlayar, oğlan uşaqlar da çox xoşlayar. Doing something ə, yerinə məsələn watch felinə söhbət gedir, baxın. Bu fel, biraz bu qələmlə sərqəli yazmıram. Watch Ə, watching axırına mütləq ing şəkilçisini artırmaq lazımdır. Yəni watching boş qoya bilmərik. Watching futbol. Məsələn, I enjoy, ə, baxın bu feili istifadə edəyək. I enjoy, ə, məsələn deyim ki, ə, skating. Oy. Skating. Mən xızak sürməyi xoşlayıram. Skating. Gəzəy sürmək sözü skate-dir. Burada e hərfi də olur. ANC artıranda isə o e hərfi düşür. Yəni siz əzbərləyirsiniz ki, prefer, like, enjoy, love bu dördü nə deməkdir tərcüməsini və bir də əzbərləyirsiniz ki, bunlardan sonra gələn felin axırına ing qartırıram AN şəkilçisi. Bu belə. Bir də bu tərəfdə bunların antonimləri var. Dislike, yəni bir şey sevməməyi bildirir. Not like, o diki, yəni mən buna xoşum gəlmir. Hate isə ümumiyyətlə mən buna nifrət edirəm. Ona görə heyətə 2 dənə dislike işarəsi qoyub, not to like-a 1 dənə qoyub. Yəni hate lap nifrət etməkdir, lap sevmeməkdir bir şeyə. İndi deyirəm ki, I hate watching football. Mən futbola baxmağa nifrət edirəm. Bunu elə yazım ki, futbol indi bura yerləşməyəcək. Ay yerləşdi. E, demək, mən futbola baxmağı nifrət edirəm və ya nifrət etmək deməsək, desək ki, I do not like. E, mən futbola baxmağı xoşlamıram. Yəni zəhləm gitmir, sadəcə xoşlamıram bu cürdə istifadə eləyə bilərik. Yəni uşaqla bir daha necə deyirlər? Özüt keçim. Sizin öyrənməli olduğunuz şey odur ki, bunların tərcümələrini öyrənirsiz bu 4 dənənin, bir də bu 2 dənənin üstünlük vermək, xoşlamaq, zövq almaq, sevmək, bu da sevməmək, xoşlamamaq, bir də nifrət etmək. Bir də əzbərləyirsiz ki, bunların hamısından sonra angli fel gəlir. Feilin sonunda mütləq ayındı şəkilçisi əlavə etmək lazımdır. Ayındı şəkilçisi belə yazılır. ing o ING deyil. Bu qədər. E, sualı olan rəydə qeyd edə bilər. Sağ olun.